Salam əziz müştərilərimiz. Bax, yeni gələn böyük bədən lastinlərimizi görürsünüz. Onu göstərirlər. Böyüklüyünü göstər onun. Qoyub görsünlər. Zenfriya da olur, safriya da olur. Qoy bilsinlər. Nə boyda desəz olur. Geniş bədən lastin istəyirdiniz. Bu da gəldi. 3 manat damısı. Göstər baxsınlar. Online çatdırılmadı. XL, 2XL, 3XL, nə bilim, 4XL, XL. Yekə bədən arvatlara. Topdan çatdırılmadı. Yəni 100 dənə, 200 dənədən yuxarı çatdırılma var. Az ədəd çatdırılma yoxdur. Bax, bunu deyirəm. Bazar açılsın inşallah. Bazar açılanda gələrsiniz. 3XL, aç onu, aç XL, aç. 4XL, 3XL, aç göstər. O görsünlər yekə bədən. Bu dəqiqə sifariş verin. Tez sifariş verin, çünki mal tez qutarır. Sonra deyin ki, niyə qutardı? Ay, onu niyə YouTube-da var? Yoxdur indi. Gəlir 8000 dənə, 10000 dənə gətiririk. Azərbaycan hər bölgəsindən zəng eləyir, karta vurur pulu. Biz də göndəririk də. Yəni, vaxt olmur. Yəni, online çatdırılmadı. Onu çatdıra bilmirik. Bütün bölgələrə biz ancaq online belə işləyirik. Kart hesabına vurur biri pulu, deyir malınamsın, yığ göndərməni. Ona görə siz cəld tərpənir. Bax, hər gün belə lasinlər, koftalar, koftalardan da göstər Leyla xanım, rəhmət olmasa. O koftanı da göstərərsin, orada da var paskaları qəşin. Hər cür, bax, çeşit-çeşit koftalar, lasinlər və alt, aşağıdakın. Aşağıdakını da göstər, o da şu tüp malları da var, hamısı. Göstər, paçkasını aç göstər. Paçkada 4 dənə, 5 dənə, bax, belə razmirləri ilə olur. Necə gözəl koftalarda, ay Allah, bu nə qəşəngdir. 3 manata belə şey olar. Parçasına da söz ola bilməz. Hamısı 3 manatdır, hamısı, fərqi yox. Bax, paçkaların göstərdik. Azamalların hamısından bir güldür. O belə paçka ilə, seri ilə də hamısı da 3 manatadır. 15 manata, 20 manata olan bax, götür, o belə koftalar bizdə hamısı 3 manatdır. Bütün mallar hamısı 3 manatadır. Çeşit çeşit, fərqli fərqli çeşitlər damız. Bütün mallar hamısı 3 manatdır. 050-771-93-55 əlaqə nömrəmizdə əlaqə saxlayın. WhatsApp əlaqəmiz var. Bütün məlumatları verə bilərik. Azərbaycanın hər bölgəsinə göndərmək var. Açığı var, onun açığı var. Bax, belə gözəl-gözəl koftalardır. Bütün hara istəsəz, bütün bölgələrə göndərə bilərik. 3 manatadır bütün hər şey. Paçka-paçka, seriya-seriya hamısından var. Bunlardan da şeylə göstər. İstəsəz, nə qədər istəsəz göndərə bilərik.